Təzəlikcə bizim hələ əməkdaş qatılmışdı onlayn Özbəkistandakı texnoparka. Yəni onların şərtlərini görsəz, görəcəksiniz ki, çox dəhşət şəffafdır. Həm şəffafdır, həm də ki, yaxşıdır. Yəni heç nə ödəmirsən, sənin üçün hər şey eləyirik, onu eləyirik, təki gəl. Yəni onlar o ekosistemi yaratmaq üçün yəni asan bir şərtlər eləyiblər ki, orada sual yaranmasın. Eyni şey Qazaxstanda, onu da misal gətirim sizə bir dənə. Deməli, mənim itim var, mən hər səhər gəzirəm, bir xanımla tanış olmuşam, hansı ki Rusiya vətəndaşıdır, freelancerdır, onlayn işləyir, yaxşı da bir neçə şirkətdə xidmət göstərir. Aydın məsələdir ki, müəyyən qədər yaxşı pul alır, amma yaşayır Bakıda. Yəni, o günləri görürəm, deyir ki, təəssüf ki, mən çıxıb gedirəm. Deyirəm, nə məsələdir? Deyirəm, mən vizam qutarıb, viza ala bilmirəm, ona görə gedirəm. Mən də deyirəm, istəyirsən, Qazaxstanda belə bir yer var, haradakı nə vergi ödəyirsən, nə üçün ödəmirsə, deyirlər, təki burada ol. Səhəşə şərait deyir, yox, Qazaxlardan deyir, xoşum gəlmir, Azərbaycandan xoşum gəlir, çoxlu dostlarım var, amma təəssüf ki, qayıtmalıyam Rusiyaya.